İyulun 17-sinə keçən gecədən hal-hazıra kimi Ermənistan-Azərbaycan sərhəddinin Tovuz ərazisində gərginlik əvvəlki günlərə baxdıqda nisbətən sakitləşib. Bunu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Vaqif Dərgahlı deyib. Nazirlik rəsmisi bildirib ki, ancaq gərginlik yenə də qalır. Bizim dövlət sərhədli sahəsində mövqelərimiz istiqamətində düşmən tərəfindən avtomatlardan və digər atıcı silahlardan istifadə olunur. İri çaplı silahlardan istifadə olunmur. Əvvəlki günlərdə olduğu kimi mina atanlardan və digər artilleriya qurğularından istifadə olunmur. Əməliyyat xərayatı silahlı qüvvələrimizin tam nəzarəti altındadır.